Sağlık sizin. Görüşünüzə gəlmişik. Baxdıqca baxılan ATV kanalında. Ay, siz məni nə qədər çox istəyirsiniz? Nə qədər çox istəyirsiniz məni? Mən də sizi çox istəyirəm. Sol göstərib sağ zarafat zarafat Yağıb taleyimə qəm yaşıma Səni kim oyadıb ey mənim hissim Bəxtim yatıb qalıb ara gedirsən Burada mənim ansamblım və mən istəyirəm ki, elə verilişə başlamazdan öncə onların mütləq sizlərə təqdim eləyəm. Qarmonda və əlbəttə ki, bu ansamblın bədii rəhbəri Zakir Rəhimoğlu, klavişdə Ramin, skripkada Tural, nağarada Zöhrav və udarnikdə Tamirlan və DJ-miz Sedrik. Tələsirsiniz də, qonaqlarımı görmək istəyirsiniz ki, mənim qonağım kimdir? İndi mənim bura dəvət eləyəcəyim müğənnim çox populyardır. Cəmaat nağıl danışanda o rəvayət danışdı. Alqışlarınızla yaraşıqlı Namiq Qaraçıqlı! Mən onun yanında qalmaq istədim Mən onun yanında qalmaq istədim O mənim kölə kimi almaq istədi O məni kəməndə salmaq istədi O məni kölə kimi almaq istədi Bravo! Namiq, xoş gəlmişsən Ay, çox sağ olun, xoş gördün Ay, məclislər yaraşığı Ay, verilişlər yaraşığı. Elə mi? Mən Namiqin mahnıları üçün ürəyim xərəb olur. Üzünə demirəm, arxada da deyirəm. Və yeni bir mahnısı da çıxıb. Mən nə qədər də... Namiqi mən çox istəyirəm. Çünki Namiq sözün əsr mənasında çox yaxşı insan və əsr kişidir. Super bir insandır. Xoş gəlmişsən, Namiq. Çox sağ ol, təşəkkür edirəm. Sən də danış biləsin. Yox, başlayıram. Mən özüm danışdım. Ama ürəyin sir orada otur. Vallahi orada otur. Dəyişiklik olsun da. Yox, yoxdur. Mən buradayım artıq dəyişiklik olacaq. Və elə o rahatçılığa görə də mən istəyərdim Buta Mebel evinə. Buta Mebel evi haradadır? Buta Mebel evinə öz minnətdarlığımız bilirək. Üç taclı binanın aşağısında yerləşir. Buta Mebel evi çox sağ olun. Rahatdır yerin Namiq. Çox gözəl, çox rahat. Heç yubatmadan istəyərdim ikinci qonağımı da bura dəvət edeyim. Və belə götürəndə dünyaya da nəzər salsaq, belə az-az olur belə müğənnilər ki, onlar belə bir fəaliyyət göstərirlər. Elə bir ki, bir almadır, ikiyə bölünüblər. Gözəl bacılardırlar bunlar. Amma bugün o almanın yarısı gəlib bura. Sizlərin alqışlarınızla gözəl göyçək, xanım xatun, Gülyaz xanımı bura dəvət edirik. Azərbaycanın xalq artısı, buyursun. Gülyaz xanım, xoş gəlirsiniz. Çox sağ olun, Güləs hanım, xoş gəlmişsiniz. Necə
Necə darıxırlar tamaşaçılar? Biz də darıxmışıq. Necə darıxırlar? Bu gözəl verişlə salamlayıram mən də sizi. Təbrik edirəm. Çox sağ olun, Gülyəs hanım. Gülyəs hanımın ən özəlliyi odur ki, sizi hər zaman ikinizi bir yerdə alışmışıq görməyə. Bugün Gülyəna xanım haradadır bəs? Bilirsiniz, onun vəziyyətini bu aralar. İnşallah. Sağ salamat inşallah. Buradan salamlayıram Gülyəna xanımı və inşallah siz də elə efirlərimizdən əski olmayasınız. Hər zaman bir şey mənə maraqlı da, bilirsiniz də. Sizin bu incəliyiniz, gözəlliyiniz. Efir insanları hər zaman incə olmalıdır. İndi mən sizi kimi də incə olmasam, amma çalışıram ki, mən də formada olmağa çalışıram. İncəsiniz, efir biraz insanı canlı göstərər. O da həyatda görənlər biləcək ki, gözəl incə xanımsınız. Amma efir sizi arıq görsədir. Nəsə tapışırmışsınız yəqin efir. Yox. Xoş gəlmişsiniz, Acan. Amma mən sizə bir də onu da deyim ki, buyurun. Allah istedadı hər kəsə verməz, müğənninin aparıcılıq eləməyə böyük istedaddır. Doğrudan. Çox sağ olun, çox sağ olun. Bax, görürsünüz, Namik. Maşallah. Bax, görürsünüz. Enerjim, az olun. Hə, enerji. Mənim öz tamaşaçılarım da özüm oxşu, bir enerjili. Doğrudan. Niyətlə, bizim... Mən girəndə onu hiss elədim, səndən o enerjini ala bildim, tamaşaçını ala bildim. Çox sağ olun. Müzikçilərdə. Mənim əzizlərim, bugün zarafat-zarafatda söz günüdür. Bunu da niyə görə söyləyirəm ki, uzun illərə nəzər salanda ozanlar söz deyilmişlər. Aşıqlar sözlər deyilmişlər, sinə dəftərdən, bəli. Sonra değişirmişler. Değişirmişler. Və sizin sənətdə də, meyxana sənətində də əslində değişirlər yoxsa didişirlər? Ha, değişməklə didişmə. Əslində, bax, biz bugün təxminən değişəcəyik. Yəni ki, siz deyəcəksiniz, mən deyəcəm, Gülyəs xanım deyəcək. Yəni, bir-birimizə söz ötürəcək. Amma didişmə başqa cür olur. Didişmə o olur ki, ümumiyyətlə, meyxana, sənət qalı qıraqda və bir-birini çalışırlar ki, incitsinlər. Yəni, söz filan, görürsən ki, söz düz gəlmir, rədif yerində deyil, amma əsas odur, deyilsin. Məncə, didişmə odur, amma değişmə normal bir şeydir. Değişmə normaldır, bəli. Hə, normal bir şeydir. Amma sən değişməyi də, mən belə güman eləyirəm ki, son vaxtda değişməkdən də əlif üzmüsən. Çoxdan da değişmirəm, didişmirəm, çox eləmirəm. Amma əslində biz... Onda bu günləri sənlə bir deyişərik. Deyişərik, rəngstirləb deyişərik. No problem. Canım, alqışlar gəlsin. Biraz tam ayıracaq ortadan, eləmiyəm. Doğrudan indi son zamanlarda o deyişmədə mən fikir verirəm ki, meyxana üslubundan artıq çıxırlar. Haradasa kimlərəsə o maraqlı gələ bilər, amma valla mənə maraqlı gəlmir. Biraz o, belə deyək, cəlbedicilik azalıb, amma niyə görə? Meyxanın öz sanki melodiyası var, sanki özünün dili var meyxananın. Biraz o dəyişilir, biraz elə bil, dalaşmağa oxşayır artıq meyxana. Dalaşmağa. Mən şəxsən çox baxa bilmirəm, başım ağrıyır. Baxanda bilməm, başımda problem var, yoxsa o işdə problem var. O işdə problem var. Başım sağlamak. Əsas Allah ağlımızı başımızdan almasın. Gülyəs xanım, o deyir ki, söz nə qədər ki sənin içindədir, sən onun... Yəssən. Sən onun yəssən, sən onun ağazsan. Amma söz ağzından ki çıxdı, o olur sənin yiyən, sən alırsan o sözün, belə deyək də, məngənəsində. Hə, bax, oturur, mən bunu niyə dedim? Sizdə belə bir şey olub? Olub. Olub, danışın, necə olub? Yox, deyə bilmirəm, olub, məsələn, insanlıq. Danışın, sonra o sözündə qulaq olsun. Olur, gerçəkdən, bizdən bilmədən, rəfqələrin arasında və yaxud da evdə Gülyanaqla olub. Birdən deyirəm, mən niyə dedim bunu? Deyəndə çünki sözü deyirsən, deyirsən, o söz çıxdı ağızdan sənindir. Və o sözün yanlış anlaşılması nəticəsində hadisə böyüyə bilir, yanlışlıq əmələ gəlir, olur belə şeylər. Yanlış anlama, belə deyim də. Yanlış anlama, bir də görürsən, sözün iki başı olur, Namik. Ay, sağ olun, bəli. Elə sözlər var ki, belə götürəndə sən onu başqa cür deyirsən, amma o gəlir, elə yerlərə gəlir, çıxır. Öz sözünü tanımırsan. Bəli, bəli. Bu yazışmalarda daha çox baş verir. Bəli. Çünki yazışanda o intonasiya falanı görsənmir. Ona görə də tövsiyəm budur ki, müəyyən şeyləri müzakirə eləyəndə çalışın, danışın. Yəni, yazışanda bu mümkün deyil. Hətta belə bir mahnı da yazmışam, mən inşallah oxuyacam. Yəni, yazışmaqla danışmağın fərqi çox böyüdür. Danışmağın da qalanda hələ insan var, məsuliyyətsiz nə oldu, deyil. Sözü, Güləs hanım, hansı adamın üzünə demək olar? Sözü başa düşənin, yoxsa ki, sözü...
sözü gəzdirən adamın üzünə demək olar ki. Yox, başa düşəndə nə işin olar ki? Əsas söz gəzdirən, o da sözü gəzdirən sənin qəlbinə dəyirsə, özündən asılı olmayaraq haqqında danışırsa, söz gəzdirmək nə demək? Qeybət, orada burada danışmaq. Elə onun cavabını, yalan danışmaq, eləsinə hər istər-istəməz cavab vermək məcbur qalırsan ki, söhbət bağlansın. O böyle, amma sözü başa düşəndən məncə heç kim iş olmaz. Çünki o insan ağıllı adam ki, sözü başa düşür. Kəs elə bizim qarşımıza başa düşən insanlar çıxsın. Amma mən məsləhət görməzdim, çünki söz gəzdirən adama heç vaxt söz baxmır. Baş qoşmaq da bu. Düzdür, valla, düzdür. Mən, yəni ki, mənim başıma gəlib də, görürsəm, bu adam səhv eləyib, otuzdurursam, başa salırsam, açıq aydın bütün kartlara sildi, sən səhvsən başlayır qışqırmağa, hey, mən də bilmirəm filan. Başa düşür. Qabaqdan gəlmiş deyil, qabaqdan gəlmiş. Başa düşən adamsa, başa salırsam, başa düşür. Doğru, bəli. Sən demə, bu imiş. Sözə aid, bax, səndə bir qəzəl, bir meyxanada qafiyə, belə bir şey var? Var, söz haqqında... Bir dənə deyə bilərsən, namı. Bədahətən deyilən sözdür, şu vardı meyxana, bizə qədmidən qalıbdı, yadigardı meyxana. Bədahətən deyilən sözdür, şu vardı meyxana, bizə qədmidən qalıbdı, yadigardı meyxana. Belə şirin söhbətdən sonra, şirin söhbətdən sonra necə gedir? Daha öyrənmədiyinizi, bilmədiklərimiz də burada olan bizim dəyərli qonaqlarımızdan öyrənirik. Və mən istəyərdim yenə də sizə söz verdiyim kimi bizim üçüncü qonağımızı bura dəvət edeyim və üçüncü qonağımız gəlməmişdən öncə sizə demək istəyirəm ki, bu gələn bura cavan, yaraşıqlı oğlan bizim tanınmış, popülyar Azərbaycan xalq artisti. Gözəl bir xanımın oğludur. Onu bura dəvət etməzdən öncə mən istəyərdim ki, Namiq Qaraçıxurludan bir gözəl ifa eşidək sizlərin alqışlarınıza. Oxuyur Namiq Qaraçıxurlu. Sanırdım çin olacak arzular Aldadırmış beni yanlış duygular Ben sanırdım çin olacak arzular Aldadırmış beni yanlış duygular O beni kalbimden vurdu Durdu yüreğim durdu O beni kalbimden Değişir fesiller, yaman korkuram Oh oh oh, soyuldum Bir ocak yandırdım, isiner bedenim Yok yok yok, soyuldum Değişir fesiller, yaman korkuram Sen tenhayan Üşüyür bedenim Çok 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 Soyuldum İstəyirəm ayrılığı əhvedin Yetmir gücüm olanları əhvedin İstəyirəm ayrılığı
küçüğüm olanları affedin. O beni kalbimden vurdu, durdu yüreğim durdu. O beni kalbimden vurdu, durdu yüreğim durdu. Değişir fesiller, yaman korkuram. Oh oh oh, soyuldu. Bir ocak yandırdı, esiner bedenimi. Yok yok yok, soyuldu. Değişir fasıllar, yaman korkuram. Sen tenhayan, üşür bedenim. Çok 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 soğudu. Değişir fesiller, yaman korkuram. Oh oh oh, soğudu. Bir ocak yandırdı, isiner bedenim. Kim oyadıb ey mənim hissim, bəxtim yatıb qalıb, hara gedirsən? Dediğim kimi, Azərbaycanın xalq artistinin oğlunu bax bura dəvət eləyirəm. Çox yaraşıqlıdır. Onun musiqilərini də dinləmişəm, çox bəyənmişik. Əlbəttə ki, bəyənməsəydi heç burada olmazdı da o. Çünki onun öz istedadı var. Hündür boy, Namiq, o da hündür boy. Yaraşıqlı, amma biraz Avropalılara bənziyir. Evropesk olmalıdır. Gəlsin görə kimdir o? Və sizlərin alqışlarınızda gənc istedadlı müğənni Ramazan gəlir bura. Ramazan! Hey, Ramazan! Hoş gelmişsin. Həmişə efirlərdə olasın. Səsin ucalardan gəlsin. Neçə yaşın var Ramazan? 22. 22 yaşın var. Harada oxuyursan? Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində estrada musiqi fakültəsi estrada müəllimisi 4-cü kurs. Neçə 4-cü kursda? Hə. Maşallah, maşallah. Mənə bir sözlə maraqlıdır ki, mən bildiyimə görə sizin evinizdə yəni gitara ilə məşğul olan yoxdur da. Musiqiçi ailəsindəsə bilirəm. Əsasən sizin evdə məsələn xalq musiqilərini sən uşaqlıqdan dinləmisən, musiqinin içində böyümüsən. O da özü bir şərtdir, Namir Güləz xanım ki, musiqinin içində böyümək o bir başqa bir şeydir. Amma sən bildiyimə görə Ramazan estrada ifa edir. Bunun səbəbini mən istərdim öyrənim. Əslində ilk dəfə tara başlamışam. Tar yıqasını, musiqi məktəbi, Bakı Musiqi Kolleciyi bitirmişəm. Elə oldu ki, gördün ki, gənclər daha çox... Gənclər yox, öz istəyəmə, daha çox ifaçılığa biraz ürəyim də o... Amma mən bir şey demək istəyirəm ki, bugün tələbat nəyə varsa onu eləmək lazımdır. Bugün də fikir versəz, gənclər daha çox gitara ilə ifa eləyən cavanları, gəncləri çox sevirlər. Elə bu, İnstagramda da mən nə qədər görürəm ki, mütləq sənlə bir dənə bir şey eləməli, İnstagramda paylaşmalı, ikimiz bir yerdə oxumalıyıq. Mütləq. Mən də özümü qoşum cavanlara da, neyinim, yaşım irəliyim, heç olmasa yaddaşlarda qalım. Bugün canlı ifa olacaq. Olacaq. Ay, xeyirli uğurlu olsun canım, xeyirli uğurlu olsun. Mənim ayağım sizə düşsün. Çox sağ olun. İstəyirsiniz bilmək, bu
cavan oğlan kimin oğlu? Mən istəyirəm, amma demirsən. Hə, mən sizi intizarda, bax, siz də istəyirsiniz. Elə ekranlarım qarşısında bizi izləyən mənim dəyərli tamaşaçılarım da bilməksiz ki, bu yaraşıqlı cavan oğlan, istedadlı oğlan kimin oğludur? Bəlbəttə ki, Gülyaz xanımın oğludur. Can, can. Sənin toyunda Ramazan. İnşallah. Gülyaz xanım. Can. Mən əslində tanınmışların, yəni övladları, valla məni heç kəs tapışırmayıb, mən elə bir insanam, xoşum gələn şey deyirəm, xoşum gəlməyəndə də deməsəm də, amma üzüm mimikasından hamı bilir ki, mənim nəsə xoşuma gəlmədi. Çünki onu tez bir üzə verirəm. Mən çox hissiyyatlı insanam da, hər şeyi bir üzə verirəm. Xoş ay, valla, bir öz siyasətin olsun da, bir öz. Amma mən inanın ki, xoşum gəlməsəydi, heç reaksiya verməzdim də, belə adı, hərdən mənim verilişmə də olur, hərdən müğənni gəlir, elə reaksiya verir. Çox çətindir. Çox çətindir. Amma mən bir şey demək istəyirəm ki, bəzi bizim tanınmışların, övladları görmüşəm. Belə deyək də, mən bəyənmədiklərim olub ki, doğrudan da uğursuz alınırlar. Zorla, ötəliyib xoddur, ki, oxusun. Nə qədər, daşı belə deymişəm ki, o elə bir adamdır ki, özü 5 dənə müğənni çıxardar ortalığa, amma öz övladına heç nə eləyə bilmir. Çünki sabahları mən övladımı savadı yoxdur, bir şey yoxdur, mən Namika deyirəm ki, Namik yanında işə düzəltməyəm o. Deyir ki, sənin oğlun anlam beyni bilir. Meyxana deyən elə bunu. Arkadaş, bunu Allah verməyib mənə. Allah verməyib, mən necə eləyim bunu qurban? İndi də Güləz xanım, istəyərdim ki, siz danışasınız bu cavan oğlan haqqında. Çoxun özü dediyi. Saçının rəngini soruşursunuz. Bizim ana tərəfimdə çox sarışınlar çoxdur. Sarışınlar. Qırmızı, sarı hamımız, dayılarım, nəslimizdə çoxdur. Bu üslub gözəl yaraşır. Çox gözəl yaraşır. Haraləsini çox sevirəm, dəlisiyəm. Gözəl də müşahidə edir tarda, amma birdən-birə qismət elə gətirdi ki, bir də baxdım oxuyur, uşaq vaxtı oxuyurdu, Şahnaz Qatar oxuyardı, uşaq səsi ilə başqa. Səsi tez dəyişməyə getdi, ondan sonra açılanda bir də baxdı, artıq bu yolu seçib. Bu yolu seçib, Allah xeyirli uğurlu. Gülyaz xanın övladından başqa şey gözür ki, indi bu muğam oxuyacaqdır, amma bunu heç gözləmirdim. Gülməli də olsa deyim, deməli tarz Asir Seynalda oxuyurdu, indiki musiqi kollecində. Deməli, hər ayda bir çıban çıxartdı, hər ayda. 12 dənə çıxart, 9 dənə çıban. O çıbandan sonra bu keçdə oxumağa istirahatı. 11 dənə. Nə işi o çıban işidir? 11 dənə. Yəni, əziz tamacaqlar, övladınızda çıban işidir. Çalaq üçün ancaq bir neçə müğənniyə o çıbandan çıxartmaq lazımdır. Ağılları gəlsin başlarına, yenə deyək, xatın bana danışdı da. Xatın neynəsin, bəs tanışmasın, neynəsin. Söhbət məcbur edəsin. Paroca eləcəksən bugün, yoxsa yox? Sən paroca eləməyəcəm, Namik, amma istəyirəm səninlə deyişəm. Belə eləmədən, ama. Deyişək də didişməyə, deyişək. O da qorxuram axıma. Sən mən qorxsa qurban olum. Maşallah, Ramazan kəmək eləyəsən. Cəman səndən qorxurayım. Deyişir ya! Bizdədir ancaq zarafat, zarafat. Çəkim sənə dağ, zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat. Çəkim sənə dağ, zarafat, zarafat. Namik səsin yayılıb Azərbaycana. İndi xatun olub sənlə həm xana. Mən deyirəm, mən səninlə meyxana. Olarıq ortaq, zarafat, zarafat. Olarıq ortaq, zarafat, zarafat. Çəkim ürək və dağ, zarafat. Zarafat, zarafat, çəkim ürək və dağ, zarafat, zarafat. Nə yaxşı olar burada ağlamasam mən, aparıcının qəlbində ağlamasam mən, işli şayət onu bağlamasam mən, mənə edəcək lağ, zarafat, zarafat, çəkim sənə lağ, zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat, çəkim ürək və dağ, zarafat, zarafat. Gözün yollara dikilibdür sənin, belində yaman bükülübdür sənin, Namik saçın tökülübdür sənin, ayırmırsan tağ, zarafat, zarafat, ayırmırsan tağ, zarafat, zarafat. Bizdədir ancaq
zarafat, zarafat. Bizde diyancak zarafat, zarafat. Çok sağ ol deyirsen söz mənə, sözləri də sən atırsan düz mənə. Təriflə düz artıq deydi göz mənə, saçımı təriflə düz deydi göz mənə. O da day olur ağ zarafat, zarafat. O da day olur ağ zarafat, zarafat. Çekim sənə çağ zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat. Darardım. Mən öz meyhanamla səni yorardım. Qonağım olmasaydın əgər vurardım. Sol göstərib sağ zarafat, zarafat. Sol göstərib sağ zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat. Adam var söz bilmir gönü qalındı. Ama bu yol biz için taze salındı. Hatunda meyhane ele alındı. Gelbe yattı yağ zarafat, zarafat. Gelbe yattı yağ zarafat, zarafat. Bizde durancak zarafat, zarafat. Çıksın yürek ve dağ zarafat, zarafat. Parodyalar mendedir yoka çıkmaz. Eyli yer parodya hatun karıxmaz. Hatunla bir yerde olan darıxmaz. Beliş gedir cağ zarafat, zarafat. Reyting verir cağ zarafat, zarafat. Beliş gedir cağ zarafat, zarafat. Reyting verir cağ zarafat, zarafat. Kümürey ve dağ zarafat, zarafat. Bizdədir ancaq zarafat, zarafat. Adam kardeşi, Allah can sağlığı versin. Allah can sağlığı versin. Teşekkür ederim. Çok sağ olun. Namık. Güles Hanım, necə bəyəndiniz? Güzel. Ve dayanır da. Ay valla, çoğun ahırıma. Çok sağ olun, bir daha olmayacak. Olmayacak. Namık var bir şey deyir ki, ahırıncı dəfə olsun. Ben nostalji işlere qayıtdım. Niye göre? Çünkü... O vaxtları meyxana deyəndə bir gözün kimisi istəyirdilər məndən. Bir iki dost danış meyxanaça aparırdım özümdən ki, gedək bir yerdə deyək də. Onlar meyxana deyəndə mən həyəcan keçirmi çaşmasın. O çaşmasın, yaxşı desin. Özümə növbə çatanda bilmirdim nə deyim. İndi ona görə nostalji isə o baxımdan qayıtdı. O baxımdan həm də ki, kimsəndə qalmış deyirəm. Hə, ki bu birdən heç vaxt mən yəni birinci dəfə idi. O da Namikin xətrinə. Namik doğrudan da bu gün meyxanada öz sözünü deyən və hələ Namikə çatan insan hələ olmayıb, vallahi doğrudan üzünə demək olmasın. Yenə də deyəcəklər ki, xatun parodiya elədi, qadın olaraq bilirsiniz, ona... Yenə də deyəcəklər, əcəb elədi. Yox, yenə deyəcəklər ki, o gün bundan qabaq ki, bilmirəm, verilişə baxdım, orada hind rəqsi oynadım. Sonra ilk açılışda İspan rəqsi oynadım. Çalışıram ki, öz tamaşaçılarıma, bax sizlərə, ekranları qarşısında bizi izləyənlərə, çalışıram ki, əgər müğənni bir verilişə aparıcılıq eləyirsə, tek aparıcılığı eləməsin.
Orada Karoca da olsun, orada rəqs də olsun. Nə bazarı olsun. Orada səhnəcikdə də dəfələrlə biz yer almışıq və bu gün də meyxana ilə məncə yenə də saytlar yazacaqlar və mən çox şadam ki, ilk addımlarımı Namiq'in yanından başladım. Namiq, çox sağ ol. Unutma bunu ya, bunu unutma. Bak, unutma ya. Sensiz bilmem
Bir şeytana kulluk edirsən. İçimi tənhalıq həsrət yeyərkən, gəh ölürsən, gəh də yoxa çıxırsan. Düşüncəm, əqidəm Allah deyərkən, sən mənim dilimə şərab süzürsən. Çiko'dan Namiq zəhmət olmasa mənə kömək elə. Çok sağ olun. Namiq hediye verir sizə. Çiko. Çiko'dan. Tumları ve... Çok sağ olun geldiniz. Çok sağ olun minnettarım. Sağ olun. Sənin olsun. Mən bütün günü çıtlayıram. Ve bu gülü bizim Edelweiss'dan, bizim dostumuz Edelweiss'dan. Çok sağ olun.
hanımına zəhmət olmasa. Çox sağ olsun. Məncə Gülyaz hanıma, Gülyaz hanıma iki dənə. Bir gülüs də verin. Yox, bu Gülyaz hanıma. İkisi də Gülyaz hanıma düşüb. Biri Gülyana hanıma verərsiniz, yaxşı. Və əlbəttə ki, çox sağ olun. Bir daha sizə minnətdaram, musiqiçilərə minnətdaram. Bura gələn, yorulmadan, bax, oturub mənimlə bərabər olan tamaşaçılarıma minnətdaram. Ekranları qarşısında bizi izləyən tamaşaçılara minnətdaram. Hər birimizə uğurlar arzuyuram, sizə də uğurlar arzuyuram. Həmişə var olasınız, səhnəmizdə olasınız. Yeni-yeni mahnılarla mənim genişimin qapısı, pəncərəsi sizə açıqdır. Ancaq sevinərəm. Gələn görüşlərə dək hər zaman bizi izləyin.